Suyun acqarına istifadəsi bir neçə xəstəliyin qarşısını ala bilir. Misal olaraq baş ağrılarını, əzələ ağrılarını, ürək xəstəliklərini, epilepsiya və bronxial xəstəlikləri, eləcə də asma, vərəm, meningit və böyrəklə bağlı xəstəlikləri göstərmək olar. Yuxudan durandan dərhal sonra acqarına 640 ml su qəbul edin. Dişlərinizi fırçalayın, ancaq növbəti 45 dəqiqə ərzində heç bir qida və su qəbul etməyin. 45 dəqiqə keçəndən sonra yeyə və ya içə bilərsiniz. Beləcə siz müxtəlif xəstəlikləri sağalda bilərsiniz. Əgər siz artıq sağlamsınızsa, daha da enerjili olacaqsınız. Yüksək qan təzyiqindən və şəkər xəstəliyindən əziyyət çəkənlər bu müalicədən 30 gün ərzində istifadə edə bilərlər. Qastrit xəstələri üçün isə 10 gün kifayətdir. Qəbizlikdən əziyyət çəkənlər 10 gün, vərəm xəstələri isə 90 gün ərzində bu müalicədən istifadə edə bilərlər. Siz su içməklə yalnız baş ağrısını deyil, eləcə də diş problemlərinizi də həll edə bilərsiniz. Səhər tezdən su içmək bədəndəki artıq tullantıların xaric olmasına və sizin acmanıza səbəb olur. Acqarına su içmək həm də qırmızı qan hüceyrələrinə təkan verir, bu da öz növbəsində enerjinizin artmasına gətirib çıxarır. Pərhizdə olarkən çoxlu su qəbul etsək, metabolizma dərəcəsi yüksələcək. Suda heç bir kalori olmadığından bu çəkimizin azalmasına səbəb olacaq. Sudan qaydasında istifadə həm də saçın keyfiyyətini də artırır. Suyun acqarına istifadə edilməsi böyrəkdə daşın yaranmasının qarşısını da ala bilir. Bununla biz həm də bədəni müxtəlif infeksiyalardan qoruya və immun sistemimizi gücləndirə bilərik.